Qazaxıstanda baş verənlər dövlət çevrilişinə cəhddir. Terrorçuların əsas məqsədi hakimiyyəti qəsb etmək olub. Bu fikirləri Qazaxıstan Prezidenti Kasım Jomart Tokayev Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının video konferans formatında keçirilən samitində söyləyib. Qazaxıstanın müstəqillik tarixinin ən ağır böhranından keçdiyini vurğulayan dövlət başçısı Rusiya və Belarus prezidentlərinə yardıma görə təşəkkürünü bildirib. Onun sözlərinə görə hazırda ölkədə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının 2300 sülh məramlısı yerləşdirilib. Dövlət başçısı bildirib ki, terrorçular prezident iqamətgahını ələ keçirmək planlarından KTMT-nin gəlişini biləndən sonra vaz keçiblər. Böyük çaqqal sürüsü Almatı üzərinə gedib, bu Almatı faciəsi olaraq tarixə düşəcək deyə Tokayev bildirib. O həmçinin qeyd eləyib ki, dinc etirazçılara qarşı gücün tətbiq olunması dezinformasiyadır. Samitdə çıxış edən Rusiya prezidenti Vladimir Putin isə bildirib ki, Qazaxıstandakı vəziyyət hamımıza aiddir. Qazaxıstan öz dövlətçiliyinə qarşı təhdidlə üz-üzə gəlib. Putin qeyd eləyib ki, Qazaxıstana hücum təcavüz aktıdır. Buna dərhal reaksiya vermək lazım idi. Biz Qazaxıstanda beynəlxalq terrorçuluğun aqressiyasını müşahidə etdik. Döyüşçülər xüsusi təlimatdan keçmişdilər. Biz göstərdik ki, öz evimizdə vəziyyəti dəyişməyə, rəngli inqilablar gerçəkləşdirməyə imkan verməyəcəyik. Putin onu da qeyd edib ki, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı qüvvələri Qazaxıstanda nə qədər lazımdırsa, o qədər də qalacaqlar. Belarus prezidenti Aleksandr Lukaşenko isə çıxışı zamanı deyib ki, biz işğalçı deyilik, öz xoşumuzla Qazaxıstana gəlməmişik, bizi ölkə rəhbərliyi dəvət edib. Lukaşenko həmçinin qeyd edib ki, Özbəkistan Qazaxıstanda baş verənlərdən nəticə çıxarmalıdır. Bununla yanaşı prezident vurğulayıb ki, Qazaxıstanda vəziyyətin bu həddə çatmasında yalnız xarici deyil, həm də daxili amillər var. Bundan başqa Belarus prezidenti təşkilat liderlərinə təklif edib ki, yığışıb Tacikistan haqqında danışsınlar. Tacikistan prezidenti bizdən illərdir ki, maddi dəstək verməyi, ilk növbədə hərbi texnika ilə təmin olunmağı xahiş edir. Biz də bunu etməliyik. Bundan sonra Qazaxıstanda olduğu kimi bizə baha başa gəlməsin deyə Lukaşenko qeyd edib. Qırğızıstan Nazirlər Kabinetinin rəhbəri Akılbek Japarov isə samitdə çıxışı zamanı terrorçuların Qazaxıstandan başqa ölkələrə köçürülməsindən ehtiyatlandığını deyib. Onun sözlərinə görə Qazaxıstanda ixtişaşlarda iştirak edən terrorçuların Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı daxilində sərhədlərdən keçməsi riski var.